Salam qızlar, hər vaxtınız xeyir. Bu günlərim sizə söz verdiyim əl və ayaq ağardan maskadan istifadə edəcəyik və təsirini elə video çəkdiyimiz müddətdə də görəcəksiniz. Bizə lazımdır xama. Burada gördüyünüz kimi mən Milan xamasından istifadə edəcəm. Karvalol və hil lazımdır. Xamadan hardasa 3 qaşıq, çay qaşığı ya 2 xörək qaşığı xama. 1-2 damcı karvalol və 1 çay qaşığı hil lazım olacaq bizə. Öyüdülmüş hil. Baxın, əlavə etdim və 1 çay qaşığı hili əlavə edirik. 2-3 damcı da karvalol əlavə edəcəyik, qarışdıracaq. Karvalol 1-2 damcı. Qızlar, qaşım hazırdır. Mən də bunu əlimin üzərinə çəkəcəm. Əlinizə və ayaqlarınıza çəkə bilərsiniz bunu. Yaxşı-yaxşı çəkirsiniz, ya streçdən istifadə edərək bağlayırsınız, ya da ki, adi pinguin kloka əlinizi keçirə bilərsiniz. Yarım saat saxlayırsınız və yuyursunuz. Və ilk dəfədən ağartmağı görəcəksiniz necə təsir edir. İndi yoxlayaq. Bu həm əl ağarsın deyədir, həm əldəki quruluğu çatı götürmək üçündür. Ayağa, dabana da istifadə edə bilərsiniz. Yəni, nəmləndirir həm də eyni zamanda. Mən də əlimin içində quruluq var, amma əlimin içində çəkməyəcəm. Çünki streçləyəndə biraz çətin olur hər yer batır, amma siz istifadə edə bilərsiniz. Mən əlimi belə streçlədim. Siz adi pingvin də keçirə bilərsiniz. Yarım saat gözləyirik və əllərimizi yoruq, fərqinə baxacaq. Digər əlimə eləməmişim. Yarım saat keçdi, indi açıq yuaq görək, axır nə olur. Fərqinə baxın, bu tünd, bu açıq, yəni çox fərqi var. Bunda çat falan yoxdur, amma bunda çatlar var. Baxın, dərim quruyub. Rəng tonunun fərqinə baxın. Bu qaradır, bu ağdır. Mütləq sınayın sizdə. Belə-belə tutan da var. Gözəl, çox bəyəndim. Əlimin yarısına kim eləmişdim? Yarısı ağ qalıb, yarısı qara qalıb.